Hamıya salamlar. Düşünürəm ki, mənim təqdimata ehtiyacım yoxdur. Azəsildə məni hamı çox yaxşı tanıyır. Nəysə, gəlin davam edə. Böyük məmuniyyətlə Komersiya Departamentlərinin 2011-2012-ci ildə gördüyü işlər barəsində hesabatı sizə təqdim etmək istərdim. Bu brend o qədər məşhurlaşıb ki, onu dünyanın hər bir güşəsində tanıyırlar. Şirkətin adı nə idi? Sözlə izah etmək mümkün deyil. Bunları öz gözünüzlə görməlisiniz. Gəlin bir daha bunun şahidi olaq. Siz bir baxın. Necə də maraqlı bir fikirdir. Kimin ağlına gələrdi ki, futbolçunu reklama çəksin? Bu bruxsaç oğlana paxıllıq edirəm. Açığı mən də kastingə gəlmişdim. Amma onlar mənim keçəlimə yox dedilər. Həmçinin mənim də bu reklamda əməyim var. Mən oğlana çox mürəkkəb bir fəndi, divanı divana çevirməyə öyrətdim. Bilirsiniz, mənim maddi imkanımı çatmır ki, bahalı tarifdən istifadə edim. Amma AZS-in keçirdiyi dəqiqəsi 3 qəpik kampaniyasından sonra qərar verdim ki, mən də AZS nömrə almalıyam. Okey, qaldı 3-cə maksa həsr olunmuş 3D mappingə 6 dərəcə şaxtaya baxmayaraq camaat dayanıb AZS-in bu yeniliyini seyr edirdi. Mən onlara proyeksiyada dinozavr göstərməyi təklif etdim. Amma onlar məni başa saldılar ki, sən yaxşı budur ki, binanı sök, sonra dik. Bu çox qəribə olsa da maraqlı tapşırıq idi. Dəniz kənarında keçirilən tədbir mənim xüsusilə xoşuma gəldi. Bu, AZS-il tərəfindən çox gözəl bir hədiyə idi. Diskoteka öz yerində, hər şey yüksək səviyyədə idi. Xüsusilə də AZS-ilin Azərbaycana ilk dəfə dəvət etdiyi DJ qrup çox xoşuma gəldi. Hesab edirəm ki, bu görüntülər hər bir Amerikalının qəlbində qürur hissi yaradır. Mən də anayam, mən də uşaq böyülmüşəm və onu başa düşürəm ki, indiki uşaqlar üçün 3C madım əsil qidadır. Novruz bayramında AZS-il bizə də hədiyə göndərmişdi. Hədiyələrdən çox razı qaldım. İnanın ki, mən özüm şəkər bura həvəskarıyam. Çox ləzzət elədi. Bakutel səkisindəki AZS-il stendi məni çox cəlb elədi. Üzvüsüyle de orada atraksiyonda igra oynayarak Eurovision'a bilet kazandım. Açığı bileti satıp qabaq düşmək istedim, alınmadı. O gün akşam Dinero mənə zəng vurdu. Dedi ki, məni təbrik elə, AZS-ildən təzə pulsuz telefon almışam. Səhərəcən çənə döymüşük. Dedim ona, xeyrə ola, elə belə də vızıf atırsan. İndi deyəsən, tutmuşsan özüvü. Dedi ki, yox, prosta bugün AZS-ildə pulsuz danışıq günüdür. Son zamanlar mənə tez-tez sual verirlər. Bəs sən nə qədər sürətlisən? 4G ilə mən o qədər sürətliyəm ki, hətta radarlara modni düşürəm. Mən bu reklamda YouTube oynamışam. Çünki pul lazım idi sroçnu. Həri. Hamımız işsiz idik. Uşaqlarla bekar qalmışdıq. AZS-ildən gələn bu reklam təklifi əsl yerinə düşdü. Mən rayonda dincəlirdim. Birdən Zak zəng etdi, dedi ki, tez dur gəl, yaxşı bir iş tapmışıq. Mən tələsik gəldim, elə bildim ki, şöbə müdürü olacağam. Sən demə, biz kuklalar oynayacaq. Deməli, YouTube, Facebook, Twitter və salam. AZS-il Eurovision-ı dəstəkləməklə Azərbaycanın mədəniyyətinin inkişafında böyük xidmət göstərmiş oldu. Bu təqdirə layiqdir. Sonda demək istərdim ki, güclü komandanın qarşısında heç bir çətinlik dura bilməz. AZS-il kimi komanda ilə hətta yer üzünü xilas etmək olar. Telefonun üstündədir. Mən telefonu söndürdüm. Düşündüm ki, kosmosda telefon tutmaz. Bax gör, nə deyirəm sənə. AZS-il kosmosu da tutur. Yaxşı, baş üstü. Gedim onda telefonu yandırım.
Maladis.